Bugün adi il dönümü değil, 30. yıl dönümüdür. Demek Xocalı soyqırımının. Müharibədə bizim qalib gəlməyimiz əlbəttə bizə bir təskinlik verir ki, biz ədalətə doğru ciddi bir addım etmişik. Lakin Xocalıya ədalət ancaq onda tam həcmdə biz ədalətə nail olacağıq ki, bu hadisəni törətmiş adamlar məhkəmə qaydasında məsuliyyətə cəlb edilsin. O halda biz artıq deyə bilərik ki, Xocalıya ədalət tam oldu. Amma yenə də deyirəm, müharibədəki o böyük qələbəmiz bizə müəyyən qədər təskinlik verir.